Beynəlxalq Qadınlar Günü. Hər il 8 mart tarixində Qeyd olunan Beynəlxalq İşçi Qadınlar Günü olaraq da tanınan qadınların iqtisadi, iqtismai və siyasi mübarizəsini, hətta belə ümumi olaraq qadınlara qarşı nəzakət, sevgi və məhəbbəti tərənnümünü ənənəvi hala gətirmiş bayramdır. Qadınların kişilərlə bərabər hüquqlu olmaq uğrunda apardığı mübarizə başlanğıc kimi 8 mart 1857-ci ildə Abishun Nyu York şəhərində geyim sektorunda çalışan yüzlərlə qadının aşağı maaşa, uzun çalışma saatlarına eyni zamanda pis iş şəraiti etiraz olaraq tətil etməsi qəbul edilir. 1908-ci ildə Nyu Yorkda 15 min qadın daha qısa çalışma saatı, daha yaxşı gəlir və səsvermə hüququ üçün nümayiş keçirdi. Nümayişdə ilk dəfə olaraq deqret icazəsi istəyən qadınlara şüarı çörək və gül idi. Çörək həyat eşgini, qarın toxluğunu, gül isə daha yaxşı həyat tərzini ifadə edirdi. 1909-cu ildə isə Avropadakı qadınlar fevral ayının son bazar günü, fevralın 28-ini İlk Qadınlar Günü olaraq qeyd etmişdilər. 1910-cu ildə 1857-ci il hadisələrindən 52 il sonra Danimarkanın Kopenhag şəhərində keçirilən Qadın Sosiyalis İnternasionalının qourultayında Larisa Zetkin adlı bir Alman sosialist qadını 1857-ci ilin 8 martında Nyu Yorkda başlayan mübarizənin qadın hüquqlarının genişləndirilməsi və qadın həmrəyliyinin simvolu olaraq Amerikada 8 martda yandırılaraq öldürülən 129 qadın işçinin xatirəsinə hər il 8 mart günü Beynəlxalq Qadınlar Günü olmasını təklif etdi və bu təklifi qəbul edildi. Məhz qadınların kütləvi şəkildə savadlanması, müəyyən hüquqlara malik olması həmin dövrə təsadüv edir. Bəlkə də buna görədir ki, 8 mart digər sosializm mənşəli bayramlardan fərqli